Azərbaycan dövlətinin yanında olan Türkiyə Cumhuriyyəti dövlətinə, Türk Silahlı Qüvvətlərinə, Türkiyənin Xarici İşlər Nazirliyinə, Dışişlər Bakanlığına, özəlliklə xalqımıza bugün mesaj kutusuna yazan "döyüşmək istəyirik, qardaşlarımızla çiyin-çiyinə, omuz-omuza döyüşmək istəyirik" deyənlərə, Cənub Azərbaycandan yazanlara səfərbərliyə katılmak isteyen her birinizə bir daha teşekkür ederim. Allah hamınızdan razı olsun. Azərbaycan devleti, Azərbaycan ordusu, silahlı kuvvetleri bugün teke tek Ermənistan'a cevap vermeye qadirdir. Bugün əsgərimiz döyüşür, dualarımız əsgərimizlədir. Hələ ki belə bir şeye ihtiyaç yoxdur. Yani bu seferberliğe hal-hazırda ihtiyaç yoxdur ve 2 dakika bundan önce çok güzel bir haber aldık ki 6 bölgemiz geri qaytarılmış. Allah Teala ordumuzu müzəffər eləsin. Necə ki eləyir. Çünki Allah haqqın yanındadır. Kusura bakmayın. Göz yaşlarımı da tuta bilmirəm. Həm sevinç göz yaşlarıdır. Həm də 30 ilin çəkdirdiyidir.